Deməli, bay Varm kombinin markası Varmhaus şirkətinin kombiləridir. Əsasən Baykan modellərinə oxşuyur. Bay Varm kombisində problem E2 xətası idi. E2 xətası adətən fanla bağlı olur. Ancaq bu kombidə xəta platadan irəli gəlirdi. Çünki fan motor işləyi vəziyyətdədir, yoxladıq. Platanın təmir olunub yerinə qoyulduqdan sonra düzələcək. Kombimizin ikinci problemi kombimizin hava tankında havası yoxdur. Yəni hava tankı dedikdə hava tankı dedikdə Raşitelini bax. Yəni bu arxa tərəfində yerləşir. Görmək biraz çətin olur. Bir də ki ana isenjorun durbasında. Yəni burdan su buraxırdı. Onun rezin olur. Rezin budur. Bu rezini dəyişdikdən sonra rezinin yenisini qoyacaq. Ağzını təmizləyəcək. Ondan sonra su axmasının qarşısını alacaq. Deməli, Bay Varm kombisində E2 xətası olarsa, çox güman ki, anakartdan olan problemdir. Anakartın təmirindən sonra kombi işləyə vəziyyətə düşəcək.